İşğaldan azad olunan ərazilərin dirçəlməsi istiqamətində əməli işlər görülür. Bu sıradan atılan adımlardan biri də 4-cü Azərbaycan Beynəlxalq Qarabağın bərpa, yenidən qurma və inkişafı adlı keçirilən sərgidir. Bir sıra yenilikləri nümayiş olunduğu sərgi ilə bağlı daha ətraflı bizə əməkdaşımız Rəqsanə Qasımzadə məlumatlandıracaq. Maket balaca ola bilər. Gördükləri iş böyükdür. Bu, real həyatda gedən mina təmizləmə prosesinin sadəcə qısa nümayişidir. Rebuild Qarabağ, 4-cü Azərbaycan Beynəlxalq Qarabağın bərpa, yenidən qurma və inkişafı sərgisində ANAMA mina təmizləmə prosesini nümayiş etdirir, mahiyyəti barədə məlumat verir. Bugünə qədər 167 min hektardan çox ərazi binalardan və partlanmış hərbi sursatlardan təmizlənmişdir və bu əməliyyatlar nəticəsində 160 mindən çox mina və partlanmış hərbi sursat aşkar olaraq zərərsizləşdirilmişdir. Hazırda deməli, həm əllə mina təmizləmə, həm mexaniki vasitələrlə mina təmizləmə, mina axtaran itlər, sıçovullar vasitəsilə mina təmizləmə işləri həyata keçirilir. Qarabağ Dirçəliş Fondu, xüsusi nümayəndəliklər, Qarabağ Kobları və digərləri. Hər biri burada təmsil olunmaqla yanaşı Qarabağ üçün nə etmişik və nə edə bilərik mövzusunda həll yolları, yeniliklər sərgiləyir. Hal-hazırda bizim çox gözəl əməkdaşlığımız Mədəniyyət Nazirliyi iləndir, hansının ki bir neçə layihəsini biz artıq dəstəkləyirik, o cümlədən imarət Xan Sarayının bərpasını və yaxın gələcəkdə Qarabağda memorial komplekslərinin, yəni Zəfər və İşğal muzeylərinin yaradılması layihəsinə də biz maliyyə dəstəyimizin ayrılmasını başlayırıq. Sərgidə biz bir sıra maraqlı fəaliyyətlərimizi önə çəkmişik. Belə ki, hazırda bərpa tikinti quruculuq gedən ərazilərimizlə bağlı video çarxlar nümayiş olunur. Ondan əlavə isə xüsusi eynəklər vasitəsilə virtual səyahət ərazilərimizdəki obyektlərə, küçələrə, yollara, evlərə virtual səyahət burada nəzərdə tutulub. Eləcə də 360 dərəcə foto şəkilləri də siz burada görə bilərsiniz. Kobya tərəfindən KOB subyektlərinin, yəni mikro, kiçik, orta sahibkarlıq subyektlərinin məhsullarının tanıdılması üçün xüsusi stend təşkil olunmuşdur. Gördüyünüz stenddə ona yaxın KOB subyektin iştirakı təmin olunub. Bunlar əsasən tikinti sektorudur, memarlıqdır, sənayidir. Həmçinin ətraf mühitin çirklənməsinin qarşısının alınması üzrə monitoring aparan şirkətlər təmsil olunurlar. Qarabağın bərpası mövzusu həssas və önəmli olduğu qədər bugünkü sərgi də bir o qədər önəmlidir. Sərginin əsas hədəfi də elə budur, Qarabağ üçün investisiyaların həcmini artırmaq, inkişafında, bərpasında, mülki obyektlərin tikintisində xarici şirkətlərin iştirakını təmin etməkdir. Artıq 4-cü dəfədir təşkil olunan sərgi hər dəfə yeni məlumatlarla çıxış edir. Məsələn, bu dəfəki sərgidə öyrəndik ki, artıq gələn il həm Ağdam, həm də Cəbrayılda bir neçə müəssisə işə başlayacaq. Hazırda bu sənaye parklarında dekorativ daşların, dezinfeksiya edici, maye yüzü, ağacı vasitələrinin, müxtəlif metal profillərin, inşaat materiallarının, sement istehsalının, mina təmizləyən avadanlığına istehsal məsələnin tikintisi sürətlə davam etdirilir. Sərgi yerli şirkətlər üçün həm də bir fürsətdir. Biznes görüşləri vasitəsilə məhsulları tanıtaraq yeni və xarici bazara çıxış imkanı əldə etmək üçün. Rəqsanə Qasımzadə, Rizvan Əkbərli, İTV Xəbər.